Azərbaycan dövlətinin konstitusion əsaslarının sarsıdılması haqqında bir danışacaq. Əlbəttə, bu çox ciddi bir problemdir. Amma çox təəssüflər olsun ki, mətbuatda, sosial şəbəkələrdə və demokratik düşərgənin mətbuatında, televiziyalarında bu məsələlərə kompleks şəklində yanaşma hiss olunmur. Ayrı-ayrı elementlərdən danışırlar, əlamətlərdən danışırlar, amma kompleks bu məsələ demək olar ki, heç vaxtı müzakirə olunmur. Ona görə də biz bu günləri bu məsələyə kompleks yanaşmağa çalışacağıq. Amma təbii ki, bu elə bir ciddi məsələdir ki, bunu saatlarla, hətta günlərlə müzakirə eləsən, bu problemin tam mənasında təhlil eləmək çətin olar. Yəni, vaxt aparar. Ona görə də mən çalışacağım ki, bu problemin yaranması səbəbləri haqqında tezislərlə çıxış edəcəm, qısa. Hörmətli idarə heyətinin üzvləri, əlavə o mənim demədiyim məqamlara da toxunub desələr, çox yaxşı olar, yəqin ki, deyəcəklər. Söhbət ondan gedir ki, və əvvələn qeyd etməliyəm ki, hər bir dövlətin əsas siyasi təsisatı, dövlətin əsas özəyi elə dövlətin özüdür. Və dövlət hüquqi varlıqdır, daimidir. Ancaq hökumət isə müvəqqətidir, keçicidir. Bütün sivil ölkələrdə dövlətə və hökumətə bu nisbətdə yanaşılır. Amma təəssüf ki, bizdə tam tərsinə bir vəziyyət yaranıb. Yəni, başqa sivil ölkələrdə dövlət əsasdır, qanun şahdır və hər şeydə qanunun ali nəzərə alınaraq həll olunur. Konstitusiyamızda göstərilir ki, dövlət hakimiyyətinin yeganə mənbəyi xalqdır. Və yaxud hakimiyyətin mənimsənilməsi xalqa qarşı ağır cinayətdir. Bax, bu maddələr Azərbaycanda açıq şəkildə pozulub. Yəni, nə xalqa istinad edən bir hakimiyyət yoxdur, yəni xalq tərəfindən, xalqın iradəsi seçilən bir hakimiyyət yoxdur və ona görə də hakimiyyət xarici düşmən qüvvələrin köməyi ilə bir qrup tərəfindən ələ keçirilib, mənimsənilib. Təkcə hakimiyyət yox, bütün dövlət strukturları mənimsənilib. Əlbəttə, bu çox ağrılı bir vəziyyətdir. Amma tək bu deyil. Konstitusiyada yenə də göstərilir ki, Azərbaycan demokratik, dünyəvi, unitar və hüquqi dövlətdir. Və ona görə də Azərbaycanda hakimiyyətin bölünməsi prinsipi konstitusiyada qeyd olunub və bu çox ciddi məsələ də mövcud hakimiyyət tərəfindən uzun illərdir ki, pozulur. Avropa ölkələrində belə bir hal ola bilməz, amma bizdə bu var. Yenə Konstitusiyanın 7-ci maddəsində məhkəmə hakimiyyətinin müstəqilliyi xüsusi qeyd olunur. Hamız bilirik ki, Azərbaycanda məhkəmələr müstəqili deyil. Dediyim kimi, hakimlər, o məhkəmə sədrləri
prezident tərəfindən təyin olunur, onun tərəfindən azad edilir və ona görə də məhkəmələr ancaq prezident administrasiyasından gələn tapşırıqları yerinə getirir. Çox nadir vicdanlı hakimlər var ki, bəli, onlar qanuna müvafiq qərarlar verirlər. Bu da çox nadir hadisə olur. Bu məsələdə də vəziyyət Azərbaycanda dözülməz hal alıb. Dövlət müstəqilliyi günü ki, o gün ki, bütün dünyada əsas dövlət bayramı kimi qeyd olunur, bizdə 2006-cı ildən dövlət müstəqilliyi günü, dövlət bayramı statusu ola-ola iş günü edildi və dövlət səviyyəsində də qeyd olunmur. Ölkənin ərazi bütövlüyü məsələsi. Bu daha böyük bir məsələdir və daha ciddi xalqın taleyi yüklü məsələsidir. Bu məsələ də uzun illər ərzində həll olunmur. Ərazi bütövlüyümüz pozulub və bu ərazi bütövlüyünün bərpa olunması üçün zəruri tədbirlər görülmür. Hətta vəziyyət o yerə çatıb ki, xalqın vətənpərvərlik ruhunu, Qarabağ ruhunu qaldırmaq üçün Bakı İcra Hakimiyyətinə Qarabağa azadlıq şüarı ilə mitin keçirilməsinə belə hakimiyyət imkan vermir. Bu dünyanın heç bir ölkəsində belə şey ola bilməz. Bizdə bu da olur. Halbuki dediyim kimi prezidentin birbaşa borcudur ki, ərazi bütövlüyünün bərpası istiqamətində görülən bütün tədbirlərə şərait yaratsın. Milli mənəvi əxlaqımız deformasiyaya uğradılıb. Yaranmış böhran nəticəsində, işsizlik nəticəsində bizim genofondumuzun mühüm hissəsini təşkil edən gənclərin Azərbaycandan xaricə mühacirət etməsinə səbəb olub bu hakimiyyətin fəaliyyəti və bir sözlə, ümumiyyətlə Azərbaycanın müstəqilliyinin qorunması, Azərbaycanın dövlət quruluşunun qorunması, konstitusiyon quruluşunun qorunması sahəsində son dərəcə böyük, ciddi təhdidlər yaranıb. Başqa sözlə desək, dövlətimizin konstitusiyon əsasları sarsıdılıb. Məsələn, əgər diqqət versək, görərik ki, Azərbaycanda məsələn, məmurlar, hakimlər, deputatlar konstitusiya ilə, qanunla, qanuna görə biznes fəaliyyəti ilə məşğul ola bilməz. Deputatlar əgər biznes fəaliyyəti ilə məşğul olursa, MSK-nın xüsusi qərarı olmalıdır və bunlar deputatlıq səlahiyyətlərinə məhrum edilməlidir. Amma bunların heç biri baş vermir. Bu hakimiyyətdə olan bu adamlar, məmurlar və s. xüsusilə deputatlar biznes fəaliyyəti ilə məşğul olur və Azərbaycanda çox xoşa gəlməz bir vəziyyət yararım. Nədir bu xoşa gəlməz? Baxın, dünyada kölgə iqtisadiyyatı olan ölkələr arasında Azərbaycan birinci yer tutur. Dünya Bankının rəqəmlərinə görə Azərbaycanda iqtisadiyyatın 60%-ni kölgə iqtisadiyyatı təşkil edir. Bu da Azərbaycanın iqtisadi, sosial, siyasi vəziyyətini, xalqın vəziyyətini son dərəcə ağırlaşdırır. Vəziyyəti dözülməz hala gətirir. 2005-ci ildən Bakı şəhərinin, paytaxtımızın baş planı yoxdur. İndiyə qədər də deyirlər ki, güya bu baş plan hazırlanır, hazırlanmaqdadır, xaricdən xüsusi tenderlər, mütəxəssislər cəlb olunur və s. və s. Amma baş plan yoxdur ki, yoxdur. Hətta baş planın mühüm bir hissəsi belə adlanır. Bakı şəhərinin ərazisindən istifadə və zonalaşdırma haqqında plan. Bu plan əhatə eləyir 2015-35-ci illəri, 20 ilin planıdır.
Və burada çox mühüm məqamlar da var. Yeri gələndə deyim ki, məsələn, Abşeronun Xəzər sahili ərazisi bu planda deməli, xüsusi mühafizə olunan təbiət torpaqları kimi nəzərdə tutulur. Bu o deməkdir ki, bu ərazilərdə hər hansı çirkli müəssisə ola bilməz. Yəni, bu ərazilər ancaq kurort, istirahat, turizm mərkəzləri məqsədi ilə istifadə olunmalıdır. Əssalam. Amma həmin plan neçə illərdir? Bütün nazirlər tərəfindən də razılıq alınıb, imzaları var və s. Nazirlər kabineti onu təsdiq eləməlidir. Neçə illər keçib, hələ də onu təsdiq eləmir. Niyə eləmir? Ona görə ki, əgər bu plan təsdiq olunsa, bu Abşeronun cənnət torpaqları, kurort məkanlarının dağıdılmasına imkan verilməz. Qanun buna yol verməz. Amma bunu eləmirlər ki, dağıtsınlar, məhv eləsinlər. Bu həqiqətdir. Başqa bir çox narahat edici məsələ odur ki, ölkəmizin ümumiyyətlə bu nazirlik var. Təbiətin mühafizəsi, ekologiya və təbii sərvətlər nazirliyi. Bu nazirliyin işi təbiəti qorumaqdır, ekologiyanı qorumaqdır, təbii resursları qorumaqdır. Amma tam əksinə fəaliyyət göstərir bu nazirliyin uzun illərdir rəhbər işçiləri. Məhv eləyirlər Azərbaycan təbiətini, dağıdırlar və özləri milyoner olublar, milyonlar qazanıblar bu dağıntıdan. Baxın, keçmiş nazir Sönqulu Bağırov çıxarılandan sonra jurnalist araşdırması göstərdi ki, onun təkcə İngiltərədə 10 ailəsinin, özünün, ailəsinin, oğlunun, yoldaşının, gəlininin adına və s. 10 şirkət var, biznes şirkəti. Avstriyada şirkət var, Türkiyədə şirkəti var, Litvada şirkəti var və başqa ölkələrdə şirkətləri var. Bu adam dağıdıb ölkənin təbiətini, milyonlar əldə eləyib, indi də gedib rahat öz şirkətlərin vasitəsilə yenə o milyonlarını biraz da artırır. Məhv eləyiblər. İndi bəzən bu dənizə hasar çəkməkdən danışırlar. Amma bütün Azərbaycana hasar çəkiblər. Onu necə deyərlər? İşğal eləyiblər. İstədikləri yerdə, istədikləri deməli, özlərinə villalar tikirlər, neynilənirlər. Azərbaycanın ən səfalı yerlərinin harasına geçsən, bu məmurların orada birini götürsən, bu bir naziri. Bütün səfalı yerlərdə onun villası var. Hamısı da uğurluq pullardır. Nə üçün baş verir? Çünki yenə gəlirəm o məsələyə. Azərbaycanın, dövlətimizin konstitusiyon əsasları sarsıdılıb. Konstitusiyanın müddələrinə, maddələrinə, tələblərinə əməl olunmur. Başqa bir fakt. 1999-cu ildə icbari tibbi sığorta haqqında qanun qəbul olunub. 2007-ci ildə də icbari sığorta üzrə agentlik yaradılıb ki, bu məsələləri tənzimləsin. 2007-ci il. İndiyə qədər icbari tibbi sığorta Azərbaycanda həyata keçirilmir. Nə üçün? Çünki bu millətin sağlamlığı, onun həyatı, bu hakimiyyət, bu antimilli hakimiyyət. Bak, görürsünüz, həqiqətən, xalqın sağlamlığı haqqında düşünmür. Onun müalicəsi haqqında düşünmür. Bir qrup o varlılar haram pullarla gedib özlərini tez-tez xaricdə göstərirlər, müalicə elətdirirlər və s. Millət tamam unudunub. Ona görə də bu icbari tibbi sığorta haqqında qanun həyata keçirilmir. Başqa bir fakta deyəcəyəm, bundan yekunlaşdıracağım çıxışımı. 2005-ci ildə, bu da çox ciddi məsələdir, 2005-ci ildə gəlir deklarasiyası haqqında qanun qəbul olunub. 2005-ci ildə. İndiyə qədər bir məmur, bir hakim, bir deputat, bir başqa iş adamı gəlir deklarasiyası vermir. Niyə vermir? Niyə bu qanun həyata keçirilmir? Çünki bu hakimiyyətdə olan əsas funksionerlər hamısı uğurluqla məşğuldur. Yəni, büdcəni uğurlayırlar, talan edirlər,
xalqın sərvətlərini talan edirlər, qanunsuz gəlirlər əldə ediblər və ona görə də gəlir deklarasiya verməyə bunlar imkanları yoxdur. Verə bilməzlər. Versələr, açıq-aşkar bütün dünya biləcək ki, bunların qanunsuz milyonları var, bəzilərin milyardları var, onda bunlar o vəzifədə oturmamalıdırlar, getməlidirlər, həbsdə yatmalıdırlar. Bax, ona görə də bu qanun da işləmir. Bütün bunlar göstərir ki, Azərbaycan cəmiyyəti, Azərbaycanın demokratik düşərgəsi, bu hakimiyyətin tezliklə istifa verməsi tələbini irəli sürməlidir və bu yönda ciddi iş aparmalıdır. Və mən şəxsən hesab eləyirəm ki, heç bu hakimiyyət o payız ayının, payız günlərinin birində xalqın 100 milyonlarla mitinginin gözləmədən bu başdan öz işlərini bilməlidirlər. İstifa ərizəsi yazıb vəzifələrini tərk etməlidirlər. Və hesab edirəm ki, bizim Azərbaycan Xalq Hərəkatı da bu tələblə çıxış etməlidir və mən də hərəkatın bütün həm idarə heyətini, həm hərəkata daxil olan bütün insanları bu yöndə iş aparmağa, bütün demokratik qüvvələri bu yöndə iş aparmaya, hakimiyyətin təxirə salmadan istifaya getməsini tələb etməyə çağırıram. Bunu təkcə biz demirik. Birə diqqətlə fikir versəz, bütün dünya, hətta Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinin illik hər il onlar hesabat hazırlayır insan hüquqlarının vəziyyəti haqqında. Baxın, Avropada təşkilatları da dəfələrlə bu barədə qərarlar veriblər, deyiblər. Amma təəssüf ki, bunu Azərbaycanda özünü aparıcı, qabağcı siyasi partiya kimi qələmə verən bəziləri bu məsələlərə diqqət yetirmirlər. Ancaq bu hakimiyyətin elədiyi qanunsuz hərəkətlərin müzakirəsi ilə məşğullar. Yəni, hadisələrin arxasıca sürünür bizim bəzi siyasətçilər. Hadisələrin arxasıca sürünmək olmaz. Əksinə, o hadisənin törənməsinin səbəbi və səbəbkarının müzakirə eləmək lazımdır. Niyə bu hadisələr törənir? Bax, bugünləri bizim elədiyimiz müzakirə o idi. Azərbaycanda dövlətin konstitusion əsasları sarsıdılıb. Bütün bu xoşa gəlməz yox, qanunsuz cinayət əməlləri ona görə baş verir. Konstitusiyaya əməl olunmur, qanuna əməl olunmur. Biz konstitusiyanın, qanunlarımıza əməl olunmasını birinci növbədə tələb eləməliyik. Azərbaycan dövlətinin konstitusiyon əsaslarının qorunmasının uğrunda mübarizəni aparmalıyıq.